Belarus'ta vəziyyət Ukrayna ərazisindən qarışdırılır. Arxaz AP istinadən xəbər verir ki, Moskva müxbirinin verdiyi məlumata görə bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Belaruslu həmkarı Vladimir Meke ilə danışıqlarının yekunları ilə bağlı birgə mətbuat konferansında bildirib. Belarusda vəziyyətin qeyri-stabilləşməsi ilə bağlı fəaliyyətinin Ukraynanın ərazisindən aparıldığına dair Rusiyanın əlində təsdiqlənmiş məlumatlar var. Belarusda vəziyyəti qeyri-stabilləşdirmək üçün Ukraynada hazırlaşdırılmış təxminən 200 ekstremistin hazırda orada olması haqqında məlumatlar mövcuddur. Xüsusi xidmət orqanları onlarla məşğul olmalıdır deyə Rusiya Xarici İşlər Nazirliyinin başçısı vurğulayıb.